Bismillahirrahmanirrahim. Demək, qardaşlar sual verirlər ki, sosial şəbəkədə qısa video rolik paylaşılır. Həmin videoda Fələstinin rəhbəri erməniləri tərifləyir. Buna görə demək olarmı ki, Fələstin xalqı türklərə qarşıdır və Fələstinlərin hal-hazırki vəziyyətində onların tərəfini saxlamaq, heç onlar üçün dua etmək belə olmaz. Sualın cavabı belədir. Hər hansı bir dövlət başçısının yol verdiyi xəta, onun idarə etdiyi xalqın pis olduğuna dəlalət etmir. Məsələn, zalım Həccacın dövründə müsəlmanlara başçılıq etmiş Mərvanın, sonra da oğlu Abdülməlikin verdiyi qərarlara görə, onların etdiyi haqsızlıqlara görə o dövrdə yaşamış səhabələr məsuliyyət daşımır. O rəhbərlərin etdiyi zülmə görə həmin səhabələri qınamaq, onlara pisləmək olmaz. Hər bir xalqın arasında olduğu kimi, Fələstinlilərin də arasında yaxşısı da var, pisi də. Pislərini Allah hidayət versin. Əməli salih Fələstinli mömin qardaş və bacılarımıza gəlincə, nəinki Fələstində, dünyanın harasında olursa olsun, əgər müsəlmanlar zülmə məruz qalırsa, bütün dünya müsəlmanlarına onların tərəfini tutması, ən azı onlar üçün dua etməsi vacibdir. Kimlərsə sosial şəbəkələrdə belə video roliklər yayıb, türkləri pis qələmə verməyə cəhd göstərə bilər, lakin türklərin haqsızlığa məruz qalmış müsəlmanlara necə dəstək verməsi göz qabağındadır. Həmçinin ərəblərin də hamısı pis ola bilməz. Mənim yadıma gəlir, Qarabağ döyüşləri gedəndə bu döyüşlərlə bağlı YouTube kanalına yerləşdirilmiş videoların şərhlərini oxuduqda görürdük ki, minlərlə ərəb milliyyətli müsəlmanlar, o cümlədən də fələstinlilər, türklər və azərbaycanlılar üçün Allahdan qələbə diləyirdilər və Azərbaycanın hər bir qələbəsinə sevinirdilər. Bəli, əsl müsəlman başqa müsəlmanların halına acımalıdır. Peyğəmbər sallallahu aleyhi və sələm dediyi kimi, möminlər bir-birinə mərhəmət göstərməkdə, bir-birini sevməkdə və bir-birinə can yandırmaqda bir bədən kimidirlər. Belə ki, bədənin bir əzasında xəstəlik yüz verdikdə, bütün bədən yuxusuzluqdan və qızdırmadan əziyyət çəkir. Hədisdən aydın başa düşülür ki, möminlər qardaşdırlar. Bizim də Allahdan istəyimiz budur ki, dünyanın hər yerində haqsızlığa məruz qalmış müsəlmanlara Allah kömək olsun. Subhanak Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və atubu ilik.